Astara Velerik dağlarının məhsul olan bu təbii bal min bir dərdin dərmanıdır. Ekranda gördüyünüz nömrələrə zəng eləmək kifayətdir ki, möcüzəvi faydaları olan bu balı evinizə gətirək. Elə indi sifariş eləyin. Çatdırılma pulsuzdur. Kanalımıza abunə olmağı və bildiriş zınqırovunu aktiv etməyi unutmayın. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov açıq şəkildə Tovuz istiqamətindəki gərginlikdə Ermənistan hakimiyyətini günahlandırdı. Rəsmi rəvan bu ittihamlara çox sakit reaksiya verdi. Axaraz xəbər verir ki, bunu erməni politoloq Ara Vardanyan deyib. Onun sözlərinə görə bununla Moskva Ermənistan-Rusiya münasibətlərinin siyasi diplomatik sahədə pisləşdiyini, görünməmiş səviyyədə aşağı düşdüyünü göstərib. Ermənistan Qarabağ məsələsində çıxılmaz vəziyyətdədir. Həmsədrlər İrəvana dağıdıcı tərəf kimi baxırlar. Qarabağ məsələsində Ermənistanın lehinə heç bir irəliləyiş olmayacaq. Bu hökumət üçün ssenarilər belədir. Ya mərhələli həll variantına keçin, ya da müharibəyə başlayın. Bu hökumətin üçüncü bir yolu yoxdur. Erməni politoloq deyib.